27 sentyabr Ümumdünya Turizm Günüdür. Ölkəmizdə bu gün hər il qeyd edilir. Dövlət Turizm Agentliyi tərəfindən bu gün münasibəti ilə bir sıra tədbirlər və müsabiqələr keçirilir. Jurnalistlər üçün, media üçün ən maraqlı məsəl üçün məsələni deyim ki, bu gün biz müsabiqə elan edirik. 2 ay davam edəcək bu müsabiqə. Telejurnalistlər, yazar jurnalistlər, elektron mediada çalışan jurnalistlər üçün ən yaxşı foto, ən yaxşı video reportaj, ən yaxşı yazılı, yəni məqalə. Turizm sahəsində mövzular fərqlidir, yəni hədiyyələr olacaq və s. 2 ay ərzində bunun yekununu vuracaq. Bundan əlavə bugünlərim turizm bürosu tərəfindən yeni sayt, maarifləndirici sayt istifadəyə verilib ki, həmən saytda daha çox illüstrasiya şəklində maarifləndirici materiallar yerləşdirib ki, turistləri qəbul edəndə əslində biz nə etməliyik? Yəni ki, biz azərbaycanlılar çox qonaqpərvər xalqıq, amma bu qonaqpərvərliyin bir peşəkar səviyyəsi var və bu peşəkarlıq səviyyəsinə çatdırılmasındandır. Qubada, Şəkidə, Zaqatalada tədbirlər keçirilir. Azərbaycan Turizm və Menecment Universiteti tərəfindən Azərbaycan Turizm Agentlikləri Assosiasiyası ilə bir yerdə, Bələdçilər Assosiasiyası ilə, Otelçilər Assosiasiyası ilə bir yerdə tələbələr üçün iş yarmarkası keçirilir. Səhərdən başlayıb bu iş yarmarkası sahibkarlar və s. real olaraq iş yerləri təklif edirlər orada. Ümumən, bugünkü iş planımızda təxminən 16 tədbir var. İlk növbədə bu gənclərlə bağlı işlərdir və formalaşan turizm sahəsinin, sənayesinin işçiləri ilə görüşlərdir, müzakirələrdir, danışıqlardır və s. Qeyd edək ki, Azərbaycanda Ümumdünya Turizm Günü 2001-ci ildən, yəni ölkəmiz Beynəlxalq Turizm Təşkilatına üzv olan vaxtdan qeyd olunur.